Bacarıqlı ol, milli irsimizi yaşat. Xalçaçılıq müsabiqəsinin qalibləri mükafatlandırılıb. WorldSkills Azərbaycan platformasının peşə məktəblərinin tələbələri və məzunları arasında təşkil etdiyi bu müsabiqənin məqsədi milli xalçaçılıq irsimizin qorunması və xalçaçılıq sənətinə marağın artmasıdır. Sonda ən yaxşı xalça müəllifləri olan tələbələr, onların ustaları və təmsil etdikləri peşə təhsili müəssisələri müxtəlif kateqoriyalar üzrə kubok, hədiyyələr və sertifikatlarla təltif olunublar. Xalçaçılıq müsabiqəsində 16 peşə təhsil müəssisəsindən 50-dən çox iştirakçı da qatılmışdır. İştirakçılar üst kateqoriya üzrə milli irsimiz Qarabağ və əyaləti mövzularında yarışıblar. Müəssisələr heyəti tərəfindən qalib xalçalar müəyyən olunmuşdur. Onlar toxuma texnologiyası, rəngin seçimi və digər kateqoriyalar üzrə qaliblər müəyyən ediblər.